Mənə bir söz deyiləndə belə də özümü apararam ki, xətrimə dəymədi, vecimə deyil, amma elə deyil. Çox tez-tez Instagrama məsəl üçün şəkil paylaşmağı və yaxud nə isə paylaşmağı utanıram. Valideynlərimin xeyir duası olmadan heç nəyin nəticəsini görə bilməzdim. Ən səmimi zamanımız olur, bəli, özümüz özümüzdən qalıb sual cavab eləyəndə. Bəstri, nə qədər qara giyinirsiniz? Belə lap arıq da olsa, mən yenə qaradan əl çəkən deyirəm. Mənim üçün qara heç vaxt çox deyil. Nə isə düzəldə bilsəydi, bizim dilimizdən kaş ki sözü düşməzdi. Kaş kilar qaldı arxada. Kiminsə mənimlə bir konflikti, mən həyatda onu necə lazımdır cavabını verə bilərəm. Zaman yavaş-yavaş əliyəcək, yaşlılar qalacaq, dost olmayanlar zaten özləri çıxıb gedəcəklər. Uşaqlar valideynlə, nə bilim, dost olmalıdır. Dost olmalıdır, yerli yerində. Çəkinməlidir nədənsə. Mən bacım, özümdən 10 yaş bacım var. Mən hətta o gələndə çəkinirəm. Mənim atam valideynin mənə deyəndə bizim vaxtımızda mənsəbləşirdim. Dedim, sənin vaxtın gedib. İndi mənim vaxtımda. Ona görə o sözü demirəm. Dostluq varsa, orada da düşünmək lazımdır. Birinci addımı mən eləyim, yoxsa o eləsin. Anlaşa-anlaşa, danışa-danışa çözmək lazımdır işi. Münasibətlərini Instagram üzərində qurublar. Mənim üçün bu boş bir şeydir. Yox, üzr istəmək bir ərdəmlikdir. İndi deyirlər TikTok-a, qızıma deyirəm ki, qızım, mən TikTok-a keçsəm necə olar? Belə bax, deyə mənə dəniz. Səhvlərimlə, doğrularımla, günahlarımla, savablarımla hər şeyi mənimkidir. Mənim illərimdir, onlar mənimdir. Və mən özümü sata bilmərəm.